Hər kəsə salam, kanalıma xoş gəlmişsiniz. Mən Eliza. Bugün də yeni bir video ilə qarşınızdayam. Bu videoda sizlərə universitetə hazırlaşarkən istifadə etdiyim kitabları göstərəcəm. Ümid edirəm xoşunuza gələr bu videom. Əgər bəyənsəz kanalıma abunə olmağı və videonu like atmağı unutmayın. İndi isə gəlin başlayaq. Bəli dostlar, başlayırıq. Birinci olaraq 3-cü qrupun ən mühüm fənni olan Azərbaycan dilindən. Azərbaycan dilindən test kitabı olaraq təbii ki, iki hissə test toplusu. Birinci hissədə var, ikinci hissədə var. Ümumiyyətlə, tarixdən başqa bütün hamısında test toplusundan istifadə edirəm 3-cü qrupun fənləri arasında. Tarixdən isə evə dimdən test işləyirəm. Bir də ki, hazırlığın özündə işləyirik toplunu. Hər nəsə Azərbaycan dilində qalım, onun haqqında tarix fənninə keçəndə danışaram. Mətn olaraq və testlər olaraq qramatikadan RM-in bu 100 mətn deməli testini işləyirik. Burada yeni deməli tipə uyğun, yeni buraxılış fənni testlərinə uyğun deməli mətnlər var, sizə də tövsiyə edirəm. Əsasən mətn kitabıdır. Deməli, qayda kitabı olaraq isə 6-cı sinifdən bəri istifadə elədiyim hədəfin bu kitabı. Deməli, məndəki 11-ci nəşrdir deyəsən, bilmirəm, burası tərəfi də cırılıb görmürəm. Yəni ki, 1-2 qaydana çıxmaq şərti ilə doğrudan yəni, sadə dindən izah olunubdur. Çox bəyənirəm bu kitabı da. Ona görə illərdə istifadə edirəm. Keçmək istəyirəm indi riyaziyyata. Ana dili qurtardı. Deməli, riyaziyyatdan 2 hissə test toplusu bu şəkildə. Riyaziyyatdan qayda kitabı istifadə eləmirəm. Müəllim qaydanı özü deyir, biz yazırıq. Bir də ki, bu şəkildə test, köhnə test bankı, hələ ki, birinci hissədəyik, bundan istifadə eləyirəm. Deməli ki, istikcə mövzunu testləri test toplusundan işləyirik, amma ki, biz işlədikcə, yeni mövzular keçdikcə əvvəllər yaddan çıxmasın deyə test bankından da əlavə olaraq təkrar üçün işləyirik. Bu şəkildə olur. Sonra tarixə keçmək istəyirəm. Tarixdən bəziləri belə dərsliklərə alır. Ondan deməli hər 5-ci sinif, 6-cı sinif, 7-ci sinif bu şəkildə gedir. Biz isə deməli, daha doğrusu mən Anaris Sayevdən istifadə edirəm. Anaris Sayevin kitablarından. Bu kitabları bəziləri bəyənir, bəziləri bəyənmir, amma mən çox bəyənirəm. Dərslikdən istifadə etməkdənsə Anaris Sayevdən istifadə eləməyi üstün görürəm. Çünki burada hamısı bir şəkildə bütün siniflərdən toplayıblar. Məsəl üçün, tutaq ki, Osmanlını 5-ci sinifdə fərqli cür, 11-ci sinifdə fərqli cür keçirlərsə dərslikdə, deməli, burada hamısını birləşdiriblər o şəkildədir. Həmçinin, deməli, bu sonda xronologiya, yəni özünüzün xronologiya yazmağınıza ehtiyac qalmır. Həmçinin, misal üçün, bir patşahı verirsə, onun əvvəl keçdiyiniz patşahlarla oxşar cəhətləri və s. bunlar da verirlər. Axırda isə belə sülalələrin illəri və s. bunlar var. Doğrudan da mənə görə Anaris Sayev tarixdən istifadə etmək üçün ən yaxşı kitabdır. Ondan sonra keçmək istəyirəm, deməli, ədəbiyyata keçək. Ədəbiyyatdan, deməli, fərqli olaraq dərslikdən də istifadə edirəm, dimdən də. Bəziləri sadəcə dimdən istifadə edilir, bəziləri isə ancaq dərslikdən. Deməli, mən ikisindən də istifadə edirəm. Keçdikcə dərsləri, deməli, dərsliklərdən öyrənirik. Baxın, 9-cu sinif, mən 10-cu sinifdə oxuram, əlavə olaraq 9-cu sinif ədəbiyyat kitabı. 11-ci sinif ədəbiyyat kitabı var. Deməli, ədəbiyyatdan 9-10-11-i qurtarmışıq. 8-ci sinifin indi kitabını alasıyam öyrənmək üçün. Bu şəkildə deməli, təzə dərsləri dərslikdən öyrənirəm. Amma dimdən də istifadə edirəm. Çünki bəzi, misal üçün, dərslər var. Ən çox 9-cu sinifdə olur bu vəziyyət. Deməli, təhlili olmur, amma dimdə onun təhlili olur. Bu cəhətdən də istifadə edirəm. Nəyə görə sadəcə dimdən oxumuram, onu da deyim. Çünki müəyyən əsərlər var ki, dimdə bütöv şəkildə olmur. Onun üçün məcburən dərsliyə də ehtiyac olur.
Demin də bu ən sonda bu cədvəl şəklində vermələrini çox sevirəm. Bu yazıçıları sonda belə göstərirlər. Bir dəqiqə. Misal üçün göstərim. Baxın, bu şəkildə misal üçün burada yazıblar Vaqifin istifadə etdiyi janrlar və s. Həmçinin dediyim kimi təhlili əsərlərin məzmunu, bəzi misal üçün Leyli Məcnun bir sikiyən çətindir, qıraqda belə onların nəsir şəkildə mənaları başa düşəcəyimiz dildə. Bu cəhətdən də Dimin Ədəbiyyat kitabı doğrudan da çox qəşəngdir. Test olaraq testi göstərmədim. Ədəbiyyat test topusuna istifadə edirik. Bu şəkildə son olaraq deməli ingilis dili qaldı. İngilis dilindən yəni ən çox istifadə etdiyim kitablar ingilis dilindəndir. İngilis dilindən ilk olaraq iki hissə test topusu. İkisini də bitirmişik. Ümumiyyətlə ingilis dilindən proqramı bitirmişik. Qayda kitabı olaraq bu deməli hər günləri Umudovanın qayda kitabı. Çox qəşəng kitabdır məncə. Deməli, 8-ci sinifdən bəri istifadə edirəm bu kitabı. Ondan sonra Gülnarə Umudovanın deməli, test kitabı. Bu kitab da yaxşı kitabdır, amma topludan falan çətindir. Bu daha çox öyrəndim ki, müəllimlərin işə qəbulu üçün nəzarda tutulubdur. Və bir, bu kitabın bir mənfi cəhəti də odur ki, bu yaşıl rəngdə olanı, göy rəngdə olanı demirəm. Səhifələri çox cırılır, məni çox vurur. Baxın, buradan gördüyünüz kimi çıxıbdır. Yəni, açıb göstərmək də istəmirəm, amma baxın. Yəni, cırılıb, tökülübdür, zorla istifadə edirəm bu kitabı da. Və proqramı bitirəndən sonra qarışıq olan bu Nərgiz Rəcəfin, deməli, bu nə kitabıdır belə? Deyək üstündə. Hə, 100 sınaq, 3000 test bu kitabı istifadə edirəm. Burada da 100 dənə sınaqdır, hərəsinin içində, deməli, 30 dənə testdir. Amma burada, misal üçün, ism ayrı, sifət ayrı deyil, bütün mövzuları qarışıq şəkildə veriblər. Hal-hazırda bu kitabdan istifadə edirəm, toplumu falan bitirmişəm. Bəli, dostlar, bugünləri sizlərə 3-cü qrupa hazırlaşan biri olaraq istifadə etdiyim kitabları göstərdim. Əslində, kitablarım bu qədər deyil, ədəbiyyatdan əlavə kitablarım var, amma ki, o kitabları bəyənmədiyim üçün, videoda da pisləmək istəmədiyim üçün göstərmədim. Sadəcə olaraq ən bəyənərək istifadə etdiyim kitablarımı göstərdim. Ümid edirəm video xoşunuza gəlmişdir. Kanalıma abunə olmağı və videonu like atmağı unutmayın. Sağ olun.